Dedim, ha, çox sağ ol. Ümumiyyətlə, məni Naxçıvana bağlayan fikirlər çoxdur. Naxçıvan mənim həqiqətən də həyat dəftərimə başqa cür yazılıb. İlk dəfə olaraq, yəni uşaqlıqdan, 5 yaşımdan üzü bəri mənim içimdə bir arzu vardı, təyyarəyə minmək. Yəni, bir şey ki, evdən parka getməyə 20 qəpiyin yoxdursa, təyyarəyə minmək arzusudakı, şükür Allahın bugünkü gününə, əlbəttə ki, arzu olaraq qalırdı içimdə. Amma sağ olsun, dövlətimiz bu arzumu gerçəkləşdirdi. 2000-ci ildə məni zorla mindirdilər təyyarəyə. Əskəriyə göndərirdilər bizi. 580 uşaq plasta, təyyarəni görəndə, yəni indi 30 yaşım var, bu boydayam, gör onda nə boydaydım. Balaca bir şeydim. Hamının arasından çıxdım belə ki, təyyarə, təyyarə. Arzular, həmişə qarşıqda oturub bu boyda gördüyün şey, gözümün qabağında nə boydadır. Dedim, birinci özüm minəcəm, çox xahiş eləyəm, deyə min. Qapılar açıldı, girmişəm, qaranlıq tuneldir. Amma həyatda görməsən də, axı, filmlərdə görmüşəm ki, burada stüardessalar olur, qarşılıyırlar biletini, cırırlar, buyurun, keçin. Belə bir şey yox, deyirəm, bəlkə mənə sürpriz eləyirlər. Qaranlıqla gedib-gedib axırasında, tuf, birdən qapılar asılacaq. Fərda müəllim, alqışlar, musiqi zad, könlü xanım, buyurun, keçin, əyləşin. Elə bir şey olmaz. O arzularla hələ ki gedirəm, qap qaranlıq, heç yana burnum dəmirə dirəndi. Onu da gördüm, zabidarsına qışqırır ki, quruza boydu. Yük samolyotunda əskərliyə getdik. Həqiqətən də yük yüklüyürmüş kimi də bizi yığdılar. 5-5-6-6. Oradan bəri yığırlar, buradan belə ortada boşluğa adam seçirdilər aramızda. Bura girə bilərsən mi? Valla bax, gəl, kip. Bizi elə düzdülər ki, təyyarə qalxanda o rəhmətliyin klipləri, Michael Jackson, bağımız belə, dangerous, bir nəfər aşmadı, bütün təyyarənin içində hamı gəldi, burnumuz yerə dəyəndi, hamımız qayıtdı. Və mənim əskərliyim elə təyyarədə də başladı. Allah razı olsun, minnətdarım. Deyir o, kiminsə əskərliyi gedirsən, hərbi hissəyə düşürsən, incidirlər, eləyirlər, orada başlayır. Amma mənim əskərliyim təyyarədə başladı. Necə başladı? Təsəvvür edin, 10 nəfər dost tanış yığışmısınız, hamı da imkan təpiyləyir, adama bir dənə ən bahalı kolon vurmusunuz, orada kənardan gəlib sizin kuruğa girən adamın beyni çatlayar iydən. Amma təsəvvür edin ki, 580 uşağın heç biri adikolon vurmayıb. Kimdə nə var, odur. Təbii. Vallah billah. Yəni, heç kimdə özün yandırmır ki, ilk dəfə də minir təyyarəyə. Yəni, yandırmır, yox, qıraqdan baxırsan, kebabxana yox şeyir, hamı tüstülüyür. Amma heç kim hələ özünü yandırmayıb ki, yəni, həmişə bu qırzavoyda uçub bu adam. Həkim var burada, mənim qardaşım Elşad həkim, bilmirəm, gəlib-gəlməyib. Həkimlər təsdiqlərlər bu fikri ki, həyəcan, hamımızda var da həmən günə, həyəcan da birinci neyir? Mədə bağırsaq sistemi sıradan çıxardır. Elə bir vəziyyət yaranmışdı ki, 11 sahada da təyyarə uçdu, 11 sahat. 10 sahat yerdə, 1 sahat havada oldu. Mənim ciyərimdən o 4 aya təmizləndi. Əskərimdən çox danışmaq istəmirəm, çünki kimdən danışsan, komand, nə də belə qoydum, o nənəm belə qoydum. Mən də elə şey olmayıb. Adamda elə təəssürat yaradırlar ki, elə bir oranı mayorlar silib süpürür. Bunlar ancaq zəhər, tez elə! Ona görə mən özümdən əskəriyim haqqında çox danışmağa ehtiyac yoxdur. 4 ay bu diz yerdən qalxmayıb, 4 ay. Həqiqət. Özdə səviyyəni qoruyurdum. Süpür! Artıq söhbət nəyə lazımdır, onun səviyyəsində niyə düşürsən? Götür, süpür! Süpürmürəm, qanun çıxartsın, qoysun qabağına aparsın, onsuz da süpürəcəksən. Əvvəldən süpür, qoy o partlasın ki, bu niyə bir dəfəyə götürdü? Qoy o partlasın, sil. Məndə elə bir ortam yaramışdır da ki, ağaclara qarşı məndə böyük həvəs yarandı, təbiət. 12 ağacım vardı mənim. Ancaq onların sulanması ilə məşğul idim. Özdə adama 2 dənə baçokumuz var idi, konkret kanistr, baçok kanistr. Özümüzü elə aparırdıq ki orada. Yəni, tam başqa bir ortamda, bilmirəm, getməyənlər varmı burada içinizdə əskəriyə? Hələ bu torpaqda gəzirsən də.
Darıxma, darıxma. Elə bir ortamdaydıq Allahın, yəni orada onu olan adam dərk eləyər. Güya ki, yəni hərənin öz kanistri var. Mən öz kanistrin böyrünə F yazmışdım. Ki, mənimdir. Duxu vardı, ona bir dənə oğlan əli vursun. Orada spor gedir, deyə aramızda, hamı turbanıq, Ağaç sulamağa gedirsən, bu nədir? Mənim kanistrimi ver, yaxşı. Yəni, kanistrin yaxşı olma. İnandırım, o qədər fəxirlə girib o kanistri içərdən çıxardırdıq ki, o qədər qürurla, elə bir qarajdan infiniti çıxardırsan, dolala. Neyinirsən axı, ağaç suluyursan da. Vallahi biliyorum. Və bu güldürmək o qədər də maraqlı bir şey deyil. Ən azından elə ciddi rejimli müəssisələrə daxil olanda adamı incidə bilirlər. Və mən 2003-dən mənə hamı tanıdı. Əslində 96-dan çapıram. 96-dan bax bu yollardayım. Özdə bütün atamın, Allah bütün valideynlərə can sağlığı versin. Mənim atamın mənə bir nəsiyyəti olmuşdu uşaqlıqdan ki, bir dənə nə edirsən elə bizi el aləmə güldürmə, amma Allaha qurban olun, bir dənə onun öhdəsindən gələm. Həmişə gülürlər. Atam həmişə onu mənim başıma qaxınc eləyib. Elə bir hal oldu, yəni eşidiblər ki, rəisə kimsə deyibsə, deyib ki, bizdə uşaq var, o KVM-də olub. N-də yox, KVM-də. Və mən çağırdı kanistrə. Özdə gecələr ancaq hərənin bir məqsədi olurdu. Gecə bütün günü səhər dururam, çörəyimi yeyirəm və 12 ağacımı suluyuram. O ağacda çiçək açanda nə qədər sevinirdim. Ki, ay Allah, ağaclara şeirlər yazmışdım, evdə var, prosto yadımda deyil. Hamısını gətirəcəkdim. Suladım, gəldim, artıq iş bitmiş hesab olunan bir vaxt, rəy çıxdı qabağıma, ki, buraca görürüm, ha, xuda ver, deyil. Bəli, buyurun. Sən KVM-də olmuşsan, ha? Deyim, bəli. Mən institut KVM-də. Davay məni güldür. Dedim, rəis, mən indicə 12 ağaç güldürüb gəlmişəm. Bəs eləmirmi bu, mən... Hə, cəld ol. Cəld ol nədir, mən çəkimi sayıram. Yəni, internetdən yəqin ki, hamı istifadə edir. Yəni, o 1, 2, 3 sayana kimi Google.com-a girib duzlu bir anekdot tapmaq qeyri-mümkündür. Nə qədər polisik... Fərəqət! Hələ fərəqət, üstünə gəl fərəqət. Fikirləşdim, belə duzsuz bir şey danışdım, indi danışmaq istəmirəm onu. O, gülməli idi ki, indi bu. Dedim, valla, indi baxın, vəziyyətə nə deyim? Hə, götür, konistirləri dovaya.